Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində Kristal bir yaşayış kompleksində iki otağa düzəlmə mənzil çəkib təqdim eləməyə gəlmişəm. Deməli, mənzilimiz yerləşir 13 mərtəbəli binanın 5-ci mərtəbəsində. Kupçalıdır, birinci düzəlmədir. Ümumi sahəsi 42 kvadratdan ibarətdir. Tam təmirli mənzildir. Alıb kirayə də verə bilərsiniz, yaşaya da bilərsiniz. Bu gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda burada solda yerləşir sanuzelimiz. Burada yerləşir mənzilimizin yataq otağı. Yataq otağından eyvana çıxışı da var. Kombi aparatı burada quraşdırılıb. Kombisi var, mətbəx mebeli var. Bura evimizin həm qonaq otağıdır, həm də başda gördüyünüz kimi mətbəx yerləşir. Birinciyə düzəlmədir. Gördüyünüz bütün əşyalar qalacaq. Evimizin starter qiyməti deməli 77 min manatdır. Real müştəriyə endirim olunacaq. Evimiz yerləşir Kristal bir yaşayış kompleksində, mərkəzə yaxın ərazidə, Kupçalıdır. 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış eviniz varsa tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.